Azərbaycanda ərzaq məhsulları üzrə ölkədə həddindən çox ehtiyat yaranıb. Bunu İqtisadiyyat Nazirliyi yanında Antinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin rəis müavini Məmməd Abbas Bəyli qurumun ötən ilin yekunlarına dair video formatda keçirilən brifingində deyib. Onun sözlərinə görə bu istiqamətdə görülən işlərin nəticəsində əsas ərzaq məhsullarının kateqoriyası müəyyənləşdirilib. Ölkədə o əsas qida məhsullarının idxalı ilə məşğul olan bütün təşkilatlarla görüşlər keçirildi, müəyyənləşdirildi ki, onların belə deyək də, ticari stokları, ticari ehtiyatları mütəmadi olaraq nə qədər olur və belə başa düşüldü ki, normal olaraq ticari stok təxminən 2 ay, 2 ay yarım hərəsi öz ticari stoklarını saxlayır, yəni ticari ehtiyatlarını saxlayırlar. Ona baxmayaraq, yenə də pandemiyanın fəsadlarının qarşısını almaq üçün, potensial risklərinin qarşısını almaq üçün, o cümlədən də qida məhsulları üzrə İqtisadiyyat Nazirliyi tərəfindən bütün sahibkarlıq subyektlərinə dəvət göndərildi ki, siz ticari stoklarınızı qaldırın. Həmçinin qeyd olunub ki, 2020-ci ildə dövlət satınalmalarının həcmi 6 milyard 567 milyon manat, o cümlədən elektron satınalmaların həcmi 930 milyon manat təşkil edib. Məmməd Abbas Bəylinin sözlərinə görə, dövlət satınalmaları 2020-ci ildə əvvəlki illə müqayisədə 14,8% artıb. 2020-ci il ərzində standartlaşdırma sahəsində görülən işlər barədə də məlumat verən rəis müavini bildirib ki, ötən il dövlət xidmətinə 10,947 müraciət daxil olub və qanunvericiliyin tələblərinə uyğun baxılması təmin olunub. Eləcə də bu dövr ərzində 19 yeni dövlət standartı qəbul edilib. 12 dövlət standartının layihəsi hazırlanaraq rəy və təkliflər üçün müvafiq qurumlara təqdim olunub.